Xəbər verdiyimiz kimi müğənni Şəbnəm Qəhrəmanovanın prodüseri Paşa Paşazadə vəfat edib. Müğənni prodüserinin dəfnində iştirak edib və göz yaşlarına hakim ola bilməyib. Şəbnəm Qəhrəmanova bildirib ki, mən səninlə bağlı necə belə paylaşım edim, Paşa? Çox incidik, çox küsdük, amma sən hər zaman mənə sadiq qaldın. Sən mənə sirdaş oldun, dost oldun. Son dəfə səni görəndə Şəbi nə vaxt duracam ayağa dedin. Narahat olma, biraz ağrın var da qalxacaqsan dedim. Mən Allahdan umudumu heç üzmədim. Düşünürdüm doğrudan geri dönərsən, möcüzə olar. Amma sən küstürdün məni çox pis. Heç vaxt gözümdən yaş gəlməyini istəmirdin. Kim məni küstürürdü? Həmin an həmin insana sən də küsürdün. Çox mərhəmətli, çox sevgi dolu idin. Arzularım var idi. Ailə qurmaq istəyirdin. Deyirdin, mənim də ailəm olacaq və çox xoşbəxt olacam. Tez getdin. Yeni yaşını görə bilmədin. Çox üzdün məni. Paşa, mən sənə haqqım varsa haqqımı halal edirəm. Allah günahlarını bağışlasın. Səni unutmayacağıq. Qeyd edək ki, prodüser Paşa bir müddətdir xərçənglə mübarizə aparırdı. Allah rəhmət eləsin.